ve hürmetli valideynler, hamınızı salamlayıram. Sizden xahiş edirəm ki, bu günlərdə uşaqlarınıza dəstək olasınız. Əziz valideynlər, uşaqlarınızın evdə qalmasını təmin edin. Hər bir valideyn öz uşağının dərslərinə dəstək olmalıdır. Evdə qalmaq bizim sağlamlığımız və cəmiyyətimiz üçün çox önəmlidir. Mən Məmmədov Nahid Qarabağlı 2 kənd tam orta məktəbin şagirdiyəm. Salam, mən Məmmədov Afidan Qarabağlı 2 kənd tam orta məktəbin şagirdiyəm. Əziz valideynlərim, bizim evdə qalmağımız həm öz, həm digər insanların sağlamlığı üçün çox vacibdir. Xahiş edirik ki, siz də bizdən dəstək olasınız. Evdə qal, təhsildən geri qalma. Şuari bizim sağlamlığımız üçündür. Bizim gələcək inkişafımız üçündür. Bu çətin günlərdə mütləq evdə qalmalıyıq. Evdə qal, ana təhsilindən geri qalma. Hörmətli valideynlər, siz uşaqlarınızı çölə çıxmağa icazə verməyin ki, bizim gələcəyimiz təhsilimiz uğurlu olsun. Biz birlikdə gözləyik. Bizim sağlamlığımız üçün qoyulan qaydalara əməl edin. Xalqa dəstək üçün evdə qal. Mən səni və özümü, yaxınlarımızı, ailəmizi düşünərək evdə qalıram. Əziz xalqım, evdə qalın, bizi qoruyun. Əziz hörmətli xalqımız, gəlin dövlətimizə dəstək ola. Dövlətimizin bizim sağlamlığımız haqqında vacib buyurduğu evdə qal kampaniyasına dəstək ola. Əziz xalqım, evdə qalın, bizi qoruyun. Əziz valideynlər, sağlam gələcəyiniz üçün evdə qalın. Sağlam uşaqlar, bayrə çıxmayın. Əllərinizi həmişə sabun yuyun, bütün. Evdə qalıb dövlətimizə dəstək olmalıyıq. Əziz xalqım, evdə qalın, bizi qoruyun. Evdə qal, sağlam qal. Evdə qal, təhsildən qalma. Biz bilirik ki, dünyamızı bürüyən bu koronavirus çox təhlükəlidir. Hər bir insan gigiyenik qaydalara əməl yetirərək öz sağlamlığını qorumalıdır. Evdə qal, incəsənətlə qal. Əziz xalqım, evdə qalın, bizi qoruyur. Evdə qalsaq da təhsildən geri qalmırıq. Evdə qalaq, bu günümüzü, sabahımızı, gələcəyimizi qoruyaq. Evdə qalın, sağlam qalın, dərsdən qalmayın. Əziz uşaqlar, gəlin evdə qalaq, ailəmizi, dostlarımızı qoruyaq, amma dərsimizdən qalmayaq. Mən müəllimimdən və dostlarımdan ötürü çox darıxmışam. Əziz insanlar, gəlin öz sağlamlığımızı və başqalarının sağlamlığını qoruyaq. Evdə qal, sağlam yaşa. Əziz xalqım, evdə qalın, bizi qoruyun. Evdə qal, sağlam ol. Evdə qal, sağlam ol. Evdə qal, sağlam ol.